Salam əzizlər, dəyərli dostlar, dəyərli izləyicilər, hər birinizi yeni videoda salamlayıram. Bəlkə də bu video bir çoxlar üçün təkrar olacaq, bəlkə də bir çoxlar üçün yeni olacaq. Kanaldan silinən videoları yenidən bərpa etmək üçün paylaşıram. Əlimdə olan bəzi videolar vardı ki, onları təkrar paylaşacağım kanala və yeni videoları yükləyəcəm. Hansı ki, həmin videoları sırf montajla və müəyyən effektləri də artıracağım. Və bu videonu niyə çəkirəm? Çünki mən bu videonun linkini paylaşmışdım. YouTube'dan silinib deyə bir çox dostlar dedi ki, bunu yenidən çək. Və sizlərə bir necə deyim, bir mənbəni təqdim edəcəm, bir saytı təqdim edəcəm. Və bu saytda fransız dil üzrə, ispan dil üzrə, müxtəlif 4-5 dil üzrə canlı danışıqlar var. Və müxtəlif səviyyələrə əhatə edən danışıqlar var. Və siz ora daxil olacaqsınız. Bu əslində proqramı Play Store-dan tapa bilərsiniz. Amma ki, ən yaxşısı, mən kanalın, üzr istəyirəm, saytın linkini aşağı yerləşdirəcəm və indi hal-hazırda görürsünüz. Yerləşdirəcəm onu və siz rahat şəkildə daxil olacaqsınız və orada yükləmə bölümü var. Lap saytdan girin, danışın, lap proqramını yükləyin. İndi bilmirəm, Android sistemində rahatdır, amma ki, sırf olaraq iPhone sistemində bilmirəm necədir. Ona görə də mən hər ehtimala saytı paylaşacağım sizlərlə və sizlərdən maksimum dəstək istəyirəm. Çünki video bərpa edə bildiyim qədər bərpa eləyəcəm. Bərpa olunması da, yəni nə qədər video varsa qalacaq və videoları isə playlistlərə əlavə eləyəcəm və sizin üçün daha rahat olacaq hər şey. Artıq playlistlərdə oradan rahat şəkildə götürəcəksiniz. Çox sağ olun dostlar.